Milaşka. Bilirsən də, bura mənim ən çox sevdiyim yerdir. Arada gəlirəm bura, maşını saxlayıram qıraqda. Dəniz, sakitçilik, zahmatın olmayan yeri. Oturub bizim gələcəyimiz haqqında düşünürəm. Gələcək planlar, bizim o kağızda cızma qara eləyir deyə özümüz üçün arzularımız. Bax, bunlar haqqında fikirləşirəm. Sözün düzü bugün də bura gəlməyimizin bir səbəbi var. Mən istəyirəm bu... Şəmin. Aycan. Mənim sənə sözüm var. De, de, de sözünü. Mən çox fikirləşmişəm. Aha. Bilmirdim sənə necə deyim. De, ürəyim, nə tərs deyir, de. Mənim atam məni başqasına ərə verir. Giş-giş, bəsdə danışdın. Mən deyirəm burada sürpriz düzəltmişəm buna. Bu durub mırtlaşır məndən. Başına düşmədi. Milaşka, ciddisən? Ciddi. Həqiqə deyirəm, ciddisən sən? Həqiqə deyirəm, ciddiyəm. Mən başa düşürəm. Bizim birimiz imkanlıyıq, birimiz kasıbıq. Əsas odur, bizim yürəklərimiz bir-birinə qovuşur. Biz bir-birimizi çox istəyirik. Bizim, gör, neçə aylıq münasibətimiz var. Başa düşürsən sən məni? Nə ata, lazımdır gedim atanla da danışım mən. Söhbət eləyim onunla. Şəmin, başa düşmə. Şəmin, uzatma. Maşınımın açarını ver. Nə? Maşınımın. Sənin maşınımın açarını? Mənim maşınımın açarını. Götür. Bu da sənin maşını. Telefonumu da. Telefonu bu? Telefonu. Allah, bu da sənin telefonun. Bunu yox. Mənimkini. Allah, götür, götür. Maşını da götür, telefonu da götür, götür. Hər şeyi götür. Bağışlaş. Bağışda məni ilə söhbət qutarmır axı, bu... Bir cədə qədiyəm də, gör nə deyirəm, eşdirsən məni? Qutardım. Bu boyda münasibət, zat hamısı çıxdı, getdi. Milaşka! Milaşka! Milaşka!